Ağırsın. Ana. Ana. Biz sen övlatlarınız. Bak İsmail kardeşimiz bizi koyup gidip size. Her yerde bir eviniz. Ne vakit üreyiz istese yani biz sizin övlatlarınız. Bak burada gördüğünüz oğlanlar var ki. Bak döştüğünüz gibi bak. Bu oğlanlar hamısı İsmail'in size koyup gittiği oğullar. Allah canınızı sağ eləsin. Bu günlərimiz yaralıyıb, gələ bilmirik sizlərə, o üzüldü hesab edin bizlərə. Vallahi gələcək evlərinizə də inşallah bizləri də tanıyarsınız. Sizin oğlunuzun orada görsətdiyi şücaətdən də danışacaq. Amma bir dənə xahişim var ki, ağlamayın və başınızı dik tut. Çox xahiş edin. Bir elə bir öz anam ki. Çünki mən də orada şəhid ola bilərdim. Qardaşlar da, biz istəməzdik ki, anamız ağlasın. Çünki biz elə bir yoldaydıq ki, biz qürur duyurduq. Siz də oğlunuzla qürur duyun. Çox xahiş edirəm sizlərdən. Var olun.